Bakı şəhərinin Binə qəsəbəsində baş verən ağır qəzanı törədən 160 nömrəli avtobusun sürücüsü Elxan Şirəliyevlə bağlı bəzi detallar məlum olub. Avtosfer Azın əldə etdiyi məlumata görə, həmin sürücü bundan əvvəl də ölümlə nəticələnən yol nəqliyyat hadisəsi törətdiyi üçün məhkumluq həyatı yaşayıb. Məlumatı Bakı şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polis polkovniki Vaqif Əsadov təsdiqləyib. Onun sözlərinə görə, baş verən qəzadan sonra tibbi müayinədən keçirilən sürücünün narkotik istifadəçisi olduğu üzə çıxıb. Vaqif Əsadov onu da bildirib ki, həmin avtobusun məxsus olduğu Ayşən MMC-nin rəhbərliyinə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi tərəfindən dəfələrlə xəbərdarlıq olunub və nöqsanların aradan qaldırılması ilə bağlı tövsiyələr verilib. Lakin bu istiqamətdə heç bir dəyişiklik baş verməyib. Şöbə rəisi hadisə nəticəsində 35 nəfərin müxtəlif dərəcəli bədən xəsarəti aldığını, 13 yaşlı məktəblinin həyatını itirdiyini qeyd edib. Qeyd edək ki, faktla bağlı Daxil İşlər Nazirliyi Nəqliyyatda Baş Polis İdarəsində Cinayət Məcəlləsinin 263.2-ci yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb.